Ümumiyyətlə bu kadının haqlarını ödəmək, kişinin haqları həmişə danışır, haqlar deyəndə. Bir çox kadın elə bir ki, mütləq bir dənə villa tikməlidir kişi, nə bilim bir dənə maşın alıb qoymalıdır, altın ata, nə deyirsəm onu eləməlidir. Yəni bu haqlar deyəndə nə nəzərdə tutulur? Haqlar deyəndə, qadın kişi haqlar deyəndə, əsas qadının kişinin üzərində olan haqlar deyəndə nəzərdə tutulur nə? Dörd şey. Birincisi yeməyi, içməyi, paltarı və qalacağı yeri. Kişi öz yediyindən yedirtməlidir, öz içdiyindən içirtməlidir, öz cibinə görə onu geyindirməlidir və yaşadığı səviyyədə evdə yaşatmalıdır. Ədalət budur. Qadının haqqı budur. Əgər kişi öz, məsələ belə deyək, iki zövcəsi var, birini çadırda saxlayır, birini 100 kvadrat metr olan bir villada. Ədalətsizlikdir bu. Amma bir kişinin iki zövcəsi var, hər ikisini iki otaqlı evdə saxlayır. Ədalətdir bu. İki zövcəsi var, hərəsini bir otaqda saxlayır. Ədalətdir bu. Hərəsinə 10 manatlıq paltar alır. Ədalətdir. Buna da 10 manatlıq alır, ona da 10 manatlıq alır. Ədalətdir bu. Birinə gətirir, hər gün ət yedizdirir, birinə çörəkdən başqa heç nə vermir. Ədalətsizlikdir bu. Amma bir kilo ət bunu alanda, bir kilo ət onu alır. Ədalətdir bu. Bir kilo meyvə bunu alanda, bir kilo meyvə də o birisini alır. Ədalətdir bu. Umumən, kişi özü yediyindən, içdiyindən, geyindiyindən ona nəyi yedizdirib, içizdirib, geydirirsə, bu artıq onun haqqını yerinə yetirmiş olur. Və yaxud yaşadığı səviyyədə, və yaxud da bacardığı səviyyədə, evdə yaşadırsa, bunun özü ədalətdir. Budur, haqq, hüquq deyəndə nəzərdə tutulur, Allah-u Aləm. Siz əslində qadınların nə qədər naşükür olduğunu hamı bilir. Yəni, bu açıqdır bu. Qadınlar, Rasulullah sallallahu aleyhi ve sellem hədisi var. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, cəhənnəmdən qorunun, ən çox cəhənnəm əhlinin qadınlar olduğunu gördüm. Ayşə radiyallahu anhə deyir bunu. Ayşə radiyallahu anhə orada olur, qadınlara Peyğəmbər bu söhbəti deyərkən. Deyirlər, ya Rasulullah, bunu nəyə görə deyirsən? Rasulullah sallallahu aleyhi ve sellem deyir, kişi ömrü boyu qadına xidmət eləyər. Bir dəfə xətirinə dəy, bir dəfə ona hörmət eləmə, o illər boyun hamısını unudacaq, deyəcək, sən mənə heç bir şey deyiləməmişsin. O qadın belədir. Ona görə birinci kişilərin vəzifəsi nədir? Haqlardan birini hesab eləməlidir ki, zövcəsinə şəriəti öyrətsin. Bu da zövcənin haqlarından da kişinin üzərində. Zövcəyə şükürü öyrət, ibadəti öyrət, təvəkkülü öyrət, səbri öyrət və s. kimi dinini öyrət ki, zövcə sabah bir gün naşükür olmasın. Və bu, həmçinin zövcənin naşükür qadınları yana aparma yine. Və hər kəs öz zövcəsini çəkindirməlidir ki, qadınların məclisinə gedəndə öz geyimləri ilə, yeməkləri ilə, evləri ilə fəxr eləməsinlər. Çünki qardaşın, iki qardaş arasında yaşayış tərzində fərq ola bilər. Ola bilsin ki, sən zövcənin imkanın var, vaxtın var, hər gün aparırsan, gəzdirirsən halal yerlərdə. Ola bilsin ki, ona yeni-yeni paltarlar alırsan və qızıllar alırsan, başqa qardaşın imkanı yoxdur. Ona görə zövcəni başa sal ki, gedəndə sən ona etdiyin yaxşılıqlardan danışmasın. Çünki o görəcək ki, onu çıxartmır zövcəsi, ona paltar almır, o bunu çək, bunun qədər qızılı onun yoxdur. Bu qadında naşükürlük qapısını açır. Və burada iki şey var. Birincisi, sən çalış zövcən naşükür qadınların yanına getməsin. Çünki asiliyə yol açacaq. İkincisi də, o biri tərəflərə ki, zövcələrini bir yerə aparanda, qadınların toplumunu aparanda tapşırsınlar ki, onlara verilən neymətlərdən qadınların içində bəhs eləməsin. Çünki kiminsə naşükürlüyünə səbəb ola bilər. Aydındır, qardaşlar. Bu çox mühimdir. Bu məsuliyyətdir. Və həmçinin bu bizə onu öyrədir ki, qadınlara dini öyrətmək lazımdır. Səhər çıxdın, işin arxası ilə axşam gəlib yeyib yatma yenə. Və yaxud da dəvətçisənsə, insanların gedib arasında dəvət eləyib, onu öyrət, bunu öyrət, gəlib ailəni unutma yenə. وَاَنْزِرْ عَشِرَتَكَ الْاَقْرَبِينَ İlk nazil olan ayətlərdəndir. Yəni, dəvəti öz ətrafındakilərdən başla. Haqqı öz ətrafındakilərə çatdır. Və başqa bir ayədə Allah Teala buyurur. Özünü və ailəni oddan qoru. Budur, qardaşlar. Əbəsə surəsində ayə var. يَوْمَ يَفِرُّ الْمَرْءُ مِنْ أَخِيهِ وَأُمِّهِ وَأَبِيهِ
ve sahibetihi ve beni li kulli imrin minhum yevme izin şe'nu yugni. Yevme yefirru'l mer'u min ahi. Kıyamet günü kişi öz dostundan, öz kardeşinden ne edecek? Kaçacak. Ve sahibetihi ve beni. Öz zövcesinden ve öz evladlarından kaçacak. Neye göre? Eğer öz zövcesine, öz evladlarına hakkı öğretmiş olmasa, öz ailesine şeriyeti öğretmiş olmasa, onların günahlarının içinde boğulmalarına veya naşkür olmaklarına sebep olsa, onlar gelip bunun hakkını kişiden isteyecekler. Ona göre bu hakkı artık verebilmeyenden sonra mesuliyetten kaçarak kişi onlardan kaçacak. Ama sual burada, siz cevaplayın. Kaçabilecek mi? Kaçabilecek mi? Kaçabilmeyecek, hara kaçacak? Ve onlar gelip onun hakkını isteyecek. Budur kardeşler, ona göre bizler birinci növbədə öz ailələrimizlə məşğul olmalıyıq, qadınlarımızla məşğul olmalıyıq, övladlarımızla və sonra başqalarıyla. Allah razı olsun. İhlasla.com saytı tərəfindən təqdim olundu.